İşğalçı Rus ordusu əskərlərinin Ukrayna ordusuna məxsus pilotsuz uçuş aparatlarını görüb qorxuya düşməsinin görüntüsü yayılıb. Telegram kanallarında yayılan kadrlardan görünür ki, işğalçılar onlara tərəf gələn dronu vurmağa cəhd edir. Lakin bunun mümkünsüz olduğunu görəndən sonra qaçmağa başlayırlar. Olduqları yerin düzənlik olması işğalçıları bir qədər də çətinə salır. Həmin görüntüləri təqdim edirik.